Qəbələdə intihar olub. Hadisə rayonun Əmirvan kəndində qeydə alınıb. Kənd sakini 1998-ci il təvəllüdlü İsmailov İlkin Elçin oğlu yaşadığı evdə özünü asıb. Onun özünə qəsd etməsinin səbəbləri hələlik məlum deyil. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, İlkin İsmailov 44 günlük vətən müharibəsinin iştirakçısı olub. O nişanlı imiş.